Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Vasif Talıboğlu'la bağlı son günlər yayılan əksər xəbərlər şayədir. Deyirlər Talıboğlu'nun oğlu Müğənniyə 8 milyonluq villa bağışlayıb. Mən o villanın şəklini gördüm. Qiyməti heç 1 milyon manat da olmaz. Talıboğlular bir Müğənniyə niyə 8 milyonluq villa bağışlasın axı? Biqaz xəbər verir ki, bu sözləri Global Info AZA açıqlamasında Millət Vəkili Aqil Abbas, Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sabiq sədri Vasif Talıboğun övladlarının bəzi xanım müğənnilərə bahalı hədiyyələr verməsi iddiaları haqda danışarkən deyib. O, belə bir şeyin baş verməməsinə inanmadığını bildirib. Düzdür, imkanlı şəxslər müğənnilərə hansısa məqsədlə villa, avtomobil və digər bahalı hədiyyələr bağışlayırlar. Amma hazırda Vasif Talıboğla bağlı xəbərlər çox şişirdilir. Talıboğ burada, dövlət təhlükəsizlik xidməti burada. Dövlət araşdırıb üzə çıxaracaq ki, o kiməsə ev bağışlayıb ya yox. Hər şey araşdırmalar zamanı bəlli olacaq.